Elə biz Xankəndi Laçın yolunda olan Habil Aslanoğlu ilə danışmaq istəyirik. Əgər bizi eşidirsə, son vəziyyəti, son prosesləri Habildən öyrənək. Hər vaxtın xeyir olsun, Habil. Salam, hər vaxtın xeyir, Rəhman. Bugün baş vermiş təxribatla bağlı orada nələr baş verir? Sən hadisənin həm də canlı şahidisən deyə bilərik. Çünki hadisə baş verən, insident baş verən ərazilərə çox yaxınsan. Buyur, səni eşidirik. Bəli, Rəhman, sizin də bildiyiniz kimi biz artıq 84 gündür ki bu yoldayıq, yəni Xankəndi Laçın yolundayıq və burada ekokönüllərin dinç şəkildə keçirdiyi itiraz aksiyalarını işıqlandırmaq üçün buradayıq. Ancaq bugün səhər saatlarında demək olar ki ateş səsləri eşidilməyə başladı və bu Şuşa şəhər ərazisində istiqamətində əvvəlcə nə olduğunu anlamasaq da sonradan bu səslərin Xan kəndindən gəlib, Xəlfəli Turşdu yolundan keçib, Laçın yoluna çıxan torpaq bir yol var ki, operatorımız göstərməyə çalışsın. Bu yoldan istifadə edərək separatçı erməni qüvvələri o yoldan istifadə etməklə, demək olar ki, ərazinin silah, sursatla təmin etməyə çalışır və yerləşməyə çalışırlar. Və o yolun üzərində Azərbaycan silahlı qüvvələrinin onlarla qarşılaşmaq, Qarşılaşması nəticəsində və onların qarşısını kəsməsi nəticəsində ermənilərin silahdan istifadə etdiyi üçün atışma baş verdiyi və yaralıların olduğu bildirildi. Hazırda ərazidə nisbi sakitlik hökum sürür. Yəni, etirafçılar da burada da heç kim bu xəbəri yayıldıqdan sonra onlardan da ailələri və yaxud yaxınları heç kim narahat olmasın. Çünki Azərbaycan Silahlı Qüvvələri buradadır. Bütün ərazidəki nəzarət Azərbaycan Silahlı Qüvvələrinin nəzarətindədir. Yenə də qeyd edirəm ki, operatorumuz İlhamın göstərdiyi o yol Xan kəndindən gəlib Laçın istiqamətinə gedən və turş sudan keçən bir yoldu, torpaq yoldu. Xüsusilə qış aylarında yolların buzlu, qarlı olduğu müddətdə o yoldan istifadə etmək biraz çətinləşirdi. Lakin havalar istiləşdikcə yol açıldı və açıldıqdan sonra da ermənilər o yoldan alternativ yol kimi istifadə edərək dağlıq ərazidən keçib Qarabağ torpaqlarında möhkəmlənməyə çalışırdılar. Təbii ki, bunlar da Azərbaycan Silahlı Qüvvələrinin nəzarətindən qaçmayıb və yolu nəzarətdə saxlamağa və qeyri-qanuni yolla İrəvandan istər Xan kəndinə, Xan kəndindən də İrəvana separatçı, yəni terrorçu qrupların keçməsinin, daşınmasının qarşısını almağa çalışıb. Məhz bu zaman atışma düşüb, yəni qarşılıqlı atışma. Yenə onu qeyd edim ki, hələ ki əlimizdə rəsmi xəbərlər yoxdur. Daha ətraflı burada aldığımız məlumatları, xəbərlərimizin növbəti buraxılışlarında sizə çatdırmağa çalışacaq.